Süpürgəçilikdə xadimət işləyirdi, müəllimdən aldılar məmurlar. Məmurlar bizim başımıza oyun qalmadı, açdılar burada. Onlar pul verir ona görə, mən kasıb adamam, mənim pulum yoxdur. Kanalımıza müraciət edən Qazax rayon sakini Xədicə Hüseynzadə bildirir ki, o kommunal kombinat idarəsində dalandar işləyirdi, lakin daha sonra onu işdən azad ediblər. O əlavə edir ki, rayon icra nümayəndəsi Akif Vəliyev qohumu olan kommunal kombinat idarəsinin müdürü ilə əlbir olaraq vətəndaşı məhkəməyə verərək təzminat davası açıblar. Daha ətraflı video süjetdə. Hüseynzadə Qazax rayonunda yaşayıram. Mən müraciət eləmək istəyirəm, xalqıma müraciət eləmək istəyirəm ki, demək istəyirəm ki, mən düzdür, süpürgəçilikdə xadimətçi işləyirdi, müəllimdən aldılar məmurlar. Məmurlar bizim başımıza oyun qalmadı, açdılar burada. 4 uşağım var, 4 uşağım da aç, susuzdur. Mən heç indi bir saat heç onların qarnını doydura bilmirəm. Qazımız kartlandı, qazımız kartı qutarıbdı qışın bu vaxtında. Mən düzdür, mən də həmi işdən atdılar, həmi də işdən daha doğrusu çıxardanda da mənim məhkəməyə verdilər. Mən işdən çıxardanda getdim, dedim ki, məmurlara ki, niyə mən işdən çıxardırsınız, onun üstündə mənim məhkəməyə veriblər. Şəhər Sovidə Vəliyev Akif verirdi, bir də onun əmsi oğlu, kamaxozun müdürü Sərxan. Onlar ikisi birləşib mənim məhkəməyə veriblər. Mən də düzdür, getdim məhkəməyə, dedim, məhkəmə mənim... şeyimi, qərarımı götürmədi, şikayət elədim, götürmədi, amma ki, onları məhkəmənin, onların işlərinə baxırlar. Onlar pul verir ona görə, mən kasıb adamam, mənim pulum yoxdur, kasıbam, getdim, sadəcə Qazağın məhkəməsində dedim ki, mənim yanı ki, bunlar məni şərilər, bunlar məni axlaq sözlər deyirlər, ağızlarına gələn deyirlər, mən nəsə sadəcə mən dediyim sözə baxmadı. Amma ki, bunlar məni, məmurlar məni təhqirlədi ki, mən talış zonasından olduğuma görə dedilər ki, talışlar yaxşı adam deyidilər, pis adamdılar. Nə bilmək, belə ağızlarına gələn dedilər bizə. Mən də ona görə xalqımdan kömək istəyirəm, mənə kömək eləyin, mənə dəstək olun. Məmurların əlindən məni qutarın bu məhkəmələrdən. Mənim pulum yox, param yox, mənə 800 manat. Cərmə eləyibdir. Mən hardan gətirəsiyəm, mən heç 4 uşağımı dolandıra bilmirəm. Ondan sonrasına bizim ocağımız var idi, onun üstünü gəldirər, söhdülər. Onun çöldə yazıları var idi, çox şeyləri söhdülər, apardılar. Bizim oyunumuza, başımıza oyun qalmadı, bunlar açdılar. Mənim yoldaşımı dəlxaniyə saldılar, bizə işgəncə verdilər, bizə zülüm elədilər, bizə... necə deyim, adam qoyurdular, bizi izlətdirirdilər, mən şəhərə çıxa bilmirdim, uşağı məktəbə apara bilmirdim, məni izləyirdilər, mənim yoldaşımı dərxanaya salmışlar, 18 gün oraya yatıstırdılar. Məsələ ilə bağlı qarşı tərəf Akif Vəliyevlə əlaqə saxladıq. Zəngimizə cavab verilsə də, bir müddət sonra yenidən əlaqə yaratmaq istəsək də, zəngimiz cavabsız qaldı. Kanal 13 dəqiqə başa düşmədi. Kanal 13 internet televiziyası. 5 dəqiqə nasıl gəlsin?